Gəncədə yanğında xəsarət alanlardan ikisi ölüb. İyunun 12-sində Gəncədə Heydər Əliyev prospektində yerləşən 4 mərtəbəli binanın sonuncu mərtəbəsindəki mənzildə baş vermiş yanğın nəticəsində xəsarət alan 3 nəfərdən ikisi həyatını itirib. 59 yaşlı Rüzgar Rızayev və 40 yaşlı Mirmehdi Cabbarov Bakıda müalicə aldıqları xəstəxanada vəfat ediblər. Digər xəsarət alan 55 yaşlı İradə Rızayevanın vəziyyətinin isə orta ağır olduğu bildirilir.